ağlama. Asif müəllim, mən bircə dənə oğlan evinə üzümü tutub demək istəyirəm ki, əgər öz oğlanları, öz uşaqları ailə saxlaya bilmirdisə, mənim valideyimi niyə aldadıb apardırırdı məni? Niyə arvad üstünə apardırırdı? And içirdilər ki, çörək haqqı, Quran haqqı, bu çörək, bu Quran bizim uşaq evli döylü. Mənim anamlar, atamlar, siz deyirsiniz valideynlərin hüququ var ki, onlar xeyir dua versin. Onlar xeyir duanı veriblər. İndi o bəs qaynanam Maral xanım, niyə məni bədbax elədiniz uşaqla? Üç uşaqdan iki uşaq rəhmətə gedib, bir uşaq qalıb. İndi öz vicdanına qalıbdır ki, bütün Daşkəsən rayonu hamısı borçlar üstümə tökülübdürlər. Mən necə eləyə bilərəm ki? Mən öz uşağıma necə baxım ki, Allaha xoş gəlsin. İndi məni yadırlar ki, sən niyə o ifrə çıxıbsan, sənin ailəlikcə başını kəsəcək. Bəs mən kimə deyim, Qazım müəllim? Düz eləyib gəl, düz eləyib gəlmişsiniz. Kimə deyim? Gedim ağzın kişinin qapısını döyürüm.